Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulü'nün nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Rabbi şrahli sadri ve yessirli emri ve hlul ugdetem min lisani yahfahu kavli. 12. dersimizde inşallah ötən derslerimizin davamını keseceğiz. Demek biz ötən derslerimizde La ilahe illallah kelimesinin şartları hakkında danışmışdıq. Və dedi ki, La ilahe illallah kəlməsinin 7 şərti var. Bildiyimiz qədər 7 şərti var La ilahe kəlməsinin. Və hansılardır, kim deyər? Hansıları götürmüşük biz? Biz 4 şərti götürmüşük. Elm, yəqin olmaq, İxlas, Sidq və Sidq. Qalıb bizdə 3 şərt. Bu gün danışacağız inşallah məhəbbət haqqında. Məhəbbət haqqında, yəni La ilahe illallah kəlməsinə ait olan sevgi məsələləri. Demək, 5-ci şərt məhəbbət. Yəni, bu kəlməyə qarşı və bu kəlmənin ehtiva etdiyi məna haqqında insanın qəlbində sevgi olması. Yəni, nə mənada? Əgər biz La ilahe illallah kəlməsini deyiriksə, bizim qəlbimizdə bu kəlmə ilə mücərrəd bir söz olaraq deyilməməlidir. Biz bu kəlmənin həm özünü, həm o kəlmənin mənasını, yəni hansı mənaya dəlalət edir, o keçdiyimiz o yəqinlə, elmlə, ixlasla, sadiqliklə, bütün onları cəm eləyərək, bizdə bu kəlməyə qarşı bir sevgi olmalıdır. Və bu kəlməni sevmək nə deməkdir? Bu kəlməni sevmək, onun tələb etdiyi mənaya əməl etmək, onu qəbul etmək, onunla razılaşmaq və s. ilaxır, yəni bu mənada bu kəlməyə sevgi olmalıdır. Sevginin şərt olması haqqında, bu kəlməyə sevginin şərt olması haqqında Allah Subhanahu Qur'an-ı Kerimdə buyurur ki: "O minən nəsi men yettəxidu min dunillahi andadan yuhibbunahum ka hubbillah vallazina amanu ashaddu hubban lillah." İnsanlardan bəziləri və insanlardan elləri var ki, Allahdan başqa özlərinə köməkçilər götürərlər. Yəni bütlər, ağaclar və sər və sər köməkçilər götürərlər və onları Allahı sevən kimi sevərlər. وَالَّذِينَ آمَنُوا أَشَدُّ حُبَّنْ لِلَّهِ Amma iman gətirənlər isə Allahı daha çox sevərlər. Bu, Bəqərə surəsi 165-ci ayədir. Başqa bir ayədə Allah subhanahu taala buyurur ki, يَا اَيُّهَا الَّذِينَ آمَنُوا مَنْ يَرْتَدَّ مِنْكُمْ عَنْ دِينِهِ فَسَوْفَ يَأْتِ اللَّهُ بِقَوْمٍ يُحِبُّهُمْ وَيُحِبُّونَهُ أَذِلَّةٍ عَلَى الْمُؤْمِنِينَ أَعِزَّةٍ عَلَى الْكَافِرِينَ yücahidun fi sabilillahi ve la yakhafun lawma lائم. Allah Subhanahu taala buyurur ki, ey iman gətirənlər, sizlərdən kim dinindən dönərsə, yəni mürtəd olarsa, Allah Taala onların əvəzində, yəni o dindən dönənlərin əvəzində elə bir qəm gətirər ki, onlar Allahı sevər, Allah da onları sevər. Və həmin o qəm möminlərə qarşı təvazökar, kafirlərə qarşı isə əzimkar olarlar. Onlar Allah yolunda cihad edərlər və bu yolda heç bir işdən qorxmazlar. Bu, Əl-Maidə surəsi 54-cü ayədir. Demək bu, hər iki ayədə, yəni Bəqərə 165 və Əl-Maidə 54-cü ayələrdə gördüyünüz kimi ayələrdə sevgidən danışılır. Və həmin ayələrin inşallah qarşıda biz izah edəcəyik. Sünnədən isə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində gəlir ki, Ənəs radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, "Səlâsun men kunna fihi vəcədə halâvətəl îmân." Kimdə 3 xüsusiyyət olarsa, o imanın şirinliyini dadmış olar. Yəni imanın o gözəlliyini, şirinliyini hiss edər. "Ən yekunəllahu və rəsuluhu əhəbbə iləyhi mimmə sivahuma." Birinci, Allah və Rasulu onun üçün hər şeydən sevimli olmalıdır. Hər şeydən sevimli olmalıdır. Və ən yuhibbəl mər'a lə yuhibbuhu illə lillah. Və kimisə sevirsə, onu yalnız Allah üçün sevərsə. Və ən yəkrəhu ən yaudu fil kufri bədə ən qədəhu Allahu minhu kəmə yəkrəhu ən yuqdəhu fil nar. Cəhənnəmə atılmağı xoşlamadığı kimi, bir daha küfrə qayıtmağı da xoşlamamaq. Yəni, necə ki, cəhənnəmə düşmək istəmirsənsə, o cür də küfrə qayıtmamağı istəməməlisən. Yəni, nifrət ələnməsən küfrə və onu qayıtmağı necə ki, hər kəs cəhənnəmə düşməkdən nifrət edir.
Demek ki bu üç xüsusiyyət olarsa, insan imanın şirinliyini dadmış olar. Yəni Allah və Rasulü ona hər şeydən əziz olmalıdır və bir kəs sevəndə Allah üçün sevməlidir və bir də küfrə qayıtmağı istəməməlidir. Necə ki, cəhənnəmə düşmək istəmir, eləcə də küfrə qayıtmağı istəməməlidir. Bu hadis də Buxari və Müslimdə rəvayət olunur. Demək ki, kəlmə tövhidi, yəni lə ilahə illallah kəlməsini sevmək iki yəni əsasla hasil olur. Yəni insan iki əsasla bu kəlməni sevə bilər. Birinci ibadəti sırf Allah üçün etmək. Yəni bir bu kəlməni sevmək üçün, yəni bu kəlməni sevməyin əlamətlərindən odur ki, insan ibadəti sırf Allah üçün etməlidir, heç bir şərik qoşmamalıdır. Yəni artıq insan tək Allah ibadət edirsə, artıq onda nə var? Bu kəlməyə qarşı sevgi var. İkincisi isə şirkdən, şirki tərk eləmək. Yəni şirki, bütləri, daşları və s. onları tərk eləmək. Yəni biri var, Allah şərik qoşmursan, amma məsələn, deyək ki, məsələn, bir insan xristiyandır, İslamı qəbul edib. Məsələn, evində xaç var. O artıq xaça ibadət eləmir. Yəni, amma xaçdan üz də döndərmir. Bu problemdir. Yəni, əgər o tövbədə qəbul edibsə, artıq o xaçdan üz döndərməlidir. Yəni, evində xaç saxlamamalıdır. Həmçində, başqa bir halda, o şey ki, Allaha şərik qoşulur, insan ondan neyinəməlidir? Tamamilə üz döndərməlidir. Ona görə, yəni, alimlər deyirlər ki, dinin əsası iki şeydədir. Birinci odur ki, Əl-əmr-i bi-ibadətilləhi vaxtuhu lə şəriki ləhu. Allaha, təhsə Allah ibadət etmək haqqında əmr. Yəni, dinin birinci əsası budur ki, təhsə Allah ibadət etmək haqqında əmrdir. Yəni, bu şəriətin birinci dirəyidir ki, Allah subhanahu bunu əmr edir. Və bu əsas üzərində insanların bir-birini sevməyi, bir-birinə dostluq eləməyi və kim bundan üz döndürərsə, o insanların dindən çıxmasına etiqad etməyi, yəni kafir olduğuna etiqad etməyi. Yəni, insanın birinci dostluğu və düşmənliyi və ya sevgisi və nifrəti bu əsas üzərində olmalıdır. Yəni, sırf Allaha ibadət etmək məsələsi üzərində, yəni tövhid üzərində olmalıdır. Birinci, o dostluq və ya nifrət hissləri insana bu əsas üzərində qurulmalıdır. İkincisi isə, aleykum salam. İkincisi isə şəriətin ikinci əsası, hansı ki, onun üzərində qurulub şəriət, şirkdən və Allaha şəriklikdən, hər şəriklik olan şeylərdən hamısını çəkindirmək. İkinci bu əsaslar. Yəni, biz kəlmə-i şahadə götürənlər, lə iləhə illallah. Lə iləhə hissəsi, yəni bütün nə ki şirklər var, hamısını çəkindirməkdir. Yəni, bu dinin bir hissəsidir. İllallah isə bir ayaq dediyimiz birinci hissəsi. Yəni, Allahın təhcə Allah ibadət etmək əmri. Yəni, iki hissə bütün şəriətin əsasını təşkil edir. Allah s.ə.q. Quran kəmdə buyurur ki, وَمِنَ النَّاسِ مَنْ يَتَّخِذِ مِنْ دُورِ اللّٰهِ اَنْدَادًا Allahdan, elə insanlar var ki, Allahdan başqa özlərinə köməkçi götürərlər. Yəni, ortaqlar götürürlər, şəriklər götürürlər. Bu ayə haqqında bu ayənin ətrafında, yəni əvvəlində və sonrasında Allah Subhanahu taala bir çox ayələr gətirib ki, həmin o ayələr Allah Subhanahu taalanın təkliyinə işarə edir. Yəni Allah Subhanahu taala özünün təkliyindən danışır, tövhidindən danışır və sonra Allah Subhanahu taala bu ayəni gətirir və bununla Allah Subhanahu taala bildirir ki, məndən başqa nə ki o şəriklər ki var, onların heç biri sevilməməlidir. Yəni, insanların ki, mənə ortaq qoşduqları var, onların heç biri sevilməməlidir. Yəni, o tövhidin tamamlanması üçün nədir? Sevginin olması şərtdir. Yəni, insan kimi sevməlidir təkcə? Sevməlidir Allah subhanahu taalanı və nifrət eləməlidir Allah ilə birlikdə ibadət olunanlara. Yəni, bunlar bir-birinin əksini təşkil edir. Kimdə Allah subhanahu taalaya sevgi varsa, onun əksisi də mütləq olmalıdır. Yəni, Allah subhanahu taalanı sevirsən və biraz da filan şeyi, yəni ibadət olunanlardan gedir söhbət, onları sevmək olmaz.
Yəni bu əgər kim ortaqlıq edərsə, onun tövhidində böyük bir nöqsan vardır. Və Allah Subhanahu taala başqa bir ayədə götürdük. Vallazina amanu ashaddu hubban lillah. Allah Subhanahu taala buyurur ki, iman gətirənlər Allahı daha çox sevərlər. Vallazina amanu ashaddu hubban lillah. Yəni iman gətirənlər Allahı daha çox sevərlər. Allahı kimdən çox sevərlər? Allahı kimdən çox sevərlər? Bu haqda alimlərin iki rəyi var. Bir rəydə alimlər deyirlər ki, onlar Allahı müşriklərin sevdiyindən daha çox sevərlər. Yəni, müşriklər Allahı sevirlər. Amma möminlər müşrikləri o sevgidən daha çox sevirlər. Yəni, müşrik də Allahı sevir. Amma nə edir? Ortaq qoşur sevgidə. Amma möminlər isə Allah Subhanahu sevirlər, lakin xalis sevirlər. Yəni, Allah Subhanahu sevgisində heç kəsə ortaq qoşmurlar. Birinci məna budur ki, demə, onlar Allahı sevirlər, lakin müşriklərdən daha çox sevirlər. Çünki müşriklərin sevgisi ortaqdır. Möminlərin sevgisi isə xalisdir, sırf Allah Subhanahu taala aiddir. İkinci məna isə təfsirçilər deyir ki, "Vəllədən əmən əşəddü hubben lillah." Yəni müşriklər öz ilahlarını necə ki sevirlər, möminlər Allahı o sevgidən daha çox sevirlər. Yəni müşriklər öz ilahlarını sevirlər, elədir yoxsa yox? Yəni ibadət etdiklərini sevirlər. Bəzi təfsirçilər deyirlər ki, burada yəni müşriklər öz ilahlarını ki sevirlər ha. Möminlər o sevgidən daha çox Allahı sevirlər. Yəni o nisbətdə möminlərin sevgisi Allaha daha çoxdur. Yəni daha səmimidir, daha ixlaslıdır. Lakin birinci məna daha yaxındır. Birinci məna hansı ki, yəni müşriklər Allahı sevirlər. Amma möminlərin sevgisi, aleykum salam rəhmətullah. Möminlərin sevgisi onların sevgisindən daha çoxdur Allaha qarşı. Və bu birinci məna daha yaxındır, daha uyğundur və görürsün, məsəl üçün, eyni ayədir, amma təfsir alimləri o haqda iki müxtəlif rəy bildiriblər. Ona görə ədəbdəndir elm öyrənəndə və ya oxuyanda və bir şey yanaşanda insan nəyəsə qanı olmasa, o elm əhlinin bütün fikirlərini toplayıb, cəm edib, oradan haqqı daha yaxın olanını götürməlidir. Və ya insan başqa bir qarşı tərəfdə olanı həmçə üzrlü olmağa baxmalıdır ki, onu haradasa nəyinəsə üzrlü saysın. Yəni, belə məsələlər çox deyirsən, burada, məsələn, bu məsələdə ikisi də bir-birinə zid mənalardır. Yəni, birində Allah Subhanahu taala aid olan sevgi ilə möminlərin və müşriklərin sevgisidir, amma möminlər daha çox Allah Subhanahu sevirlər. Digər deyirsən, ümumiyyətlə, Allaha yox, anladın ki, orada bütləri olan sevgidən arşı. Yəni, ikisi bir-birinə zid mənalardır. Amma yəni, elmin yolu, elm əhlinin yoludur ki, belə məsələlərdə onlar baxırlar və daha yaxın olan götürür və qarşı tərəfə də öz ehtiramını, hörmətini itirmirlər. Və həmin bu ayələrdən görsənir ki, Allah Subhanahu taala məzəmmət eləyir Allaha olan sevgi ilə bərabər başqasını sevməyi. Yəni, bu əməl, hansı ki, Allah Subhanahu taala buyurur ki, onlar Allah ilə bərabər şərik qoşdu olanı da sevirlər, Allah Subhanahu onları məzəmmət edir bu əmələ görə. Yəni, o insanlar ki, məhəbbəti bölüşdürürlər, həm Allah Subhanahu taala, həm də başqa bir məxluqa, o artıq nədir? O artıq o lə iləhə illallah kəlməsinin bir növrəsini parçalanan əməllərdəndir. Və sonra Allah Subhanahu taala buyurur ki, Yə yuhəllədinə əmənu mən yərtəddə minkum an dinihi. Ey iman gətirənlər, sizdən kim dinindən dönərsə, ki Allah Subhanahu ona sizin əvəzinizdə başqa bir qom gətirər və s. o ayə ki oxumuşdu. Müəllif bu haqda buyurur ki, bu ayə Allah Subhanahu taalanın qüdrətinin kamilliyinə işarədir. Yəni bu ayə Allah Subhanahu qüdrətinin kamilliyini bildirir. Yəni Allah Subhanahu taala istəsə bir məxluqu yer üzündən silər və onun əvəzində başqa bir məxluq yaradar, yer üzünə gətirər və onu orada hakim edər. Və həmin bu ayədən də görsənir ki, Allah Subhanahu insanları yaratmaqda məqsədi ona ibadət etməkdədir. Yəni insanların bu yer üzündə yaşamağının səbəbi, yaradılmalarının səbəbi ona ibadət etməkdədir. Yəni Allah Subhanahu nə şərt qoyur? Deyir ki, əgər onlar deyir
onların əvəzinə elə bir tayfa gətirərəm ki, dindən üz döndərsələr, onlar Allahı sevər, Allah da onları sevər. Onlar möminlərə qarşı təvazökar olarlar, kafirlərə qarşı əzimkar olarlar, izzətli olarlar və s. laxır, yəni başqa salih əməlləri xatırlar. Deyir, bunun ayənin məfhumu nədir, əks məfhumu? Yəni Allah Subhanahu taala insanları yaradıb ki, sırf ona ibadət etsinlər. Yəni insanların yer üzündə qalmağının səbəb dindir. Allahın dinidir, Allah sevgisidir. O vaxt ki, yer üzündən din yox olacaq, necə ki, bilirsiniz, qiyamətin böyük əlamətlərindəndir. O vaxt ki, yer üzündən din yox olacaq, ondan sonra qiyamət qopacaq. Nə qədər ki, yer üzündə din var, iman əhli var, hələ ki, qiyamət qopmayacaq. O vaxt ki, alimlər yox olacaq, elm yox olacaq, din, Quran yox olacaq, ondan sonra qiyamət qopacaq. Və həmin ayədə Allah Subhanahu taala o möminlər ki var, hansı ki onlara Allah Subhanahu taala xitab edir ayədə, həmin o möminlərin 5 xüsusiyyəti var. Birinci xüsusiyyətləri odur ki, Allah Subhanahu taala həmin o möminləri sevər. Niyə görə sevər? Ona görə sevər ki, onlar öz dinlərində möhkəm olanlar, öz dinlərindən tutunanlar və onlar da Allahı sevərlər. Nə ilə sevərlər? Təsir dinlə yox. Allahın əmrlərinə itaat edib, asiliklərinə çəkinmək. İkinci xüsusiyyət isə həmin ayədə iman əhlinin, iman əhlinə qarşı mülayim davranmaq. İman əhlinə qarşı mülayim davranmaq. Yəni, iki müsəlmandırsa, onların bir-birinə qarşı mülayim davranmağı, bir din qardaşı kimi onu görüb, onun mülayim davranmağı, bu artıq nədir? Bu artıq onun o həmin o iman gətirdiyi lə iləhə illallah kəlməsindən törənən bir xüsusiyyətdir. Üçüncü xüsusiyyət isə əizətən alı kəfirin. Onlar kafirlərə qarşı güclü olarlar. Kafirlərə qarşı güclü. Burada güc deyəndə mütləq qol gücü nəzərdə tutulmur. Burada güc hər mənası ilə nəzərdə tutulur. Yəni, əgər məsələn, kafir bir müsəlmanı münaqişəyə çəkmək istəyirsə səbirsizliklə, yəni onu hövsələdən çıxartmaqla, möminin səbir gücünü maaş etdirib dözümlü olmağı artıq nədir? Onun kafirə qarşı üstün olmağından irəli gəlir və ya başqa bu kimi xüsusiyyətlərlə hətta müsəlman həmişə kafirdən üstün olmalıdır. Dördüncü xüsusiyyət isə Allah yolunda cihad edirlər. Möminlərin xüsusiyyətlərindədir ki, onlar Allah yolunda cihad edirlər. Cihad etməkdə məqsəd nədir? Allah Subhanahu-taala-nın adını, Allah Subhanahu-taala-nın kəlamını uca tutmaq. Və bu uca tutmaq, yəni əgər bir qöm oturub bir yerdə elm öyrənirsə, onlar nə edirlər? Onlar Allah Subhanahu-taala-nın adını uca tuturlar. Və ya bir qöm ailəsindən, uşağından imtina edib gedib həqiqi cihad olan yerdə, səngərdə yatırsa, soyuqda, şaxtada, o da nəyir? O da Allah Subhanahu-taala-nın adını uca tutmağa çalışır. Həmçinin sən öz ailəndə uşağa tərbiyə verəndə, namaz öyrədəndə, Quran-Kərim öyrədəndə və s. sən nəyirsən? Sən də Allah Subhanahu-taala-nın adını uca tutmağa çalışırsan. Yəni müsəlmanın hər bir həyatının hər bir guşəsi onun üçün nədir? Onun üçün Allah yolunda cihaddır. Yəni hətta sənin durub namaz qılmağın belə o da Allah yolunda cihaddır. Yəni hər bir sahədə müsəlmanın həyatı cihaddır və cihadın təbii ki ən ali mərtəbəsi Peyğəmbər buyurur ki, ən yüksək dərəcəsi odur ki, evindən çıxar malı ilə və canı ilə gedər və sindən qayıtmaz. Yəni ən yüksək dərəcəsi odur. Amma ondan aşağı cihadın dərəcələri çoxdur. Və hər insan hər vaxtına, hər zamanına uyğun bu cür əməlini qurur və o cür möminlərin xüsusiyyətinə nail olur. Beşinci xüsusiyyət isə وَلَا يَخَوْفُنَا لَوْ مَتَلَائِمْ Yəni, onlar heç kəsin qınağından çəkinib qorxmazlar. Bu, möminlərin xüsusiyyətindəndir. Yəni, onlar haqqı harada olsa deyərlər. Yəni, haqq onların şüarı olar və təbii ki, burada haqqı demək şəriətin tələb etdiyi qaydada olmalıdır. Şəriətin tələb etdiyi qaydada. Yəni, şəriət ki, bizə icazə verir müəyyən hüdudlarda danışmaq və s. Yəni,
elə insan var ki, məsələn, onun vəzifəsi ancaq təbliğ eləməkdir, dəvət eləməkdir. Onun vəzifəsi hökm kəsmək deyil. Hökm kəsmək də şəriətdəndir. Amma hökm kəsmək kim kəsə bilər? Hökmü hakim kəsə bilər və ya hökmü kəsməyə layiq olan insan kəsə bilər. Yəni, hər insan özünə uyğun, öz vəzifə borcuna uyğun haqqı deməlidir. Və həmin bu deyilən xüsusiyyətlər ki, var, 5 xüsusiyyət. Bu 5 xüsusiyyətin tamamı, yəni həyata keçməsi Əbubəkr Sıddıqın radiyallahu anh vaxtında bir növ həyata keçmişdi. Yəni, o vaxt ki, Əbubəkr radiyallahu anh vaxtında xilafətə gəldi Əbubəkr radiyallahu anh və Peyğəmbər s.ə.v. ölümü ilə bir çox insanlar dindən döndülər, mürtəd oldular. Və mürtəd olandan sonra Əbubəkr radiyallahu anh nə edir? Əbubəkr radiyallahu anh müsəlman qoşunun topladı və mürtəd olanlara qarşı döyüşdü. Yəni, onları təzədəndən dinə qaytarmağa çalışdı Əbubəkr radiyallahu anh və həmin o insanlar ki, var idi ki, dindən dönmüşdülər, mürtəd olmuşdular. Əbubəkr radiyallahu anh onları zorla təzədən dinə qaytardı. Yəni, onlara qarşı döyüşdü. Həm orada mürtəd olanlar var idi, amma təbii ki, orada mürtəd olanlar sahabələr deyirlər. Mürtəd olanlar ümmi kütlə idi. Yəni, belə ki, cahil təbəqə insanlar idi. Hansı ki, bəzə deyir ki, biz zəkat verəcəyik, namaz qılmayacaq. Bəzə deyirlər ki, biz nə zəkat verəcəyik, nə namaz qılacaq. Deyir, bunlar hamısı Məhəmməd Peyğəmbərin vaxtında idi. Məhəmməd Peyğəmbər sonra öldü və səlam, bunlar hamısı qutardı. Yəni, bu cür insanlar vardı və illər də var ki, ümumiyyətlə, dini şəriəti inkar elədilər. Yəni, o Müseyləmə, yalançı Müseyləmə adlı bir nəfər var idi, peyğəmbərlik iddiasında idi. Həmin onun fitnəsini uyub allanmışlar. Yəni, Əbubəkr radiyallahu anh onların mürtəd olanların əksəriyyətini təzədənlə İslamı qaytardı. Və həmin o ayələrdə, iki ayədə Allah Subhanahu bizdən birinci tələb edir ibadətdə ixlaslı olmağı. İbadətdə ixlaslı olmağı. İkincisi isə biz həmin ayələrdən bilirik ki, sevgi həm bəndə tərəfindən Allah üçün olur, həm də Allah tərəfindən bəndə üçün olur. Yəni, sevgi qarşılıqdır. Əgər sən Allah Subhanahu sevirsənsə, Allah Subhanahu səni sevir. Allah Subhanahu səni sevirsə, sən də onu sevirsən. Yəni, bu sevgi qarşılıqdır. Üçüncü isə Allah Subhanahu iman əhlinə iman əhlini tərifləyir. Nə ilə tərifləyir? Allahı tam sevdiklərinə görə. Yəni, kamil məhəbbət bəslədiklərinə görə Allaha, Allah Subhanahu onları tərifləyir. Yəni, fərq qoyur Allah Subhanahu ki, وَالَّذِنَ أَمَنُوا أَشَدُّ حُبَّنْ لِلَّهِ İman gətirənlər Allahı daha çox sevərlər. Yəni, imanları nə olar? Kamil olar nə ilə? O, kamil sevgi ilə. Yəni, Allah Subhanahu iman əhlini kamil məhəbbətə sevgiyə görə tərifləyir. Və həmsinin aylərdən də görsən ki, gözəl aqibət, gözəl sonluq həmişə möminlər üçündür. Haqqından danışdığımız hədisdə isə o Peyğəmbər sallallahu əleyhi və səlləm ki, buyurur, üç xüsusiyyət kimdə olarsa, onlarla imanın şirinliyini dadar. Həmin hədis haqqında İmam Nəvəvi rəhməhullah buyurur ki, bu hədis İslamın əzəmətli əsaslarından birini təşkil edir. Yəni, bu hədisdə deyilənlər şəriətimizin əsas hissəsini təşkil edir. İmanın şirinliyi deyəndə insan etdiyi ibadətlərlə ləzzət alması, yəni həzz alması və həmçinin çətinliklərə qarşı dözümlü olması. Yəni, iman şirinliyi budur. Yəni, insan namaz qılır, namazından zövq alır. Oruç tutur, orucundan zövq alır. Yəni, insan var, namaz qılır, elə məcbur elə bir ki, bunu deyirlər, namaz qılır və oruç tutur. İnsan da var ki, namaz qılır, o namazından zövq alır. Və ya başqa ibadətləri edəndə o ibadətlərdən zövq alır. Və həmçinin çətinliklərə dözmək baxımından da görürsün ki, onun çətinlik gələndə və çətin məşəqqətlər, məsələn, orucluqdur, məsələn, aclıqdan əziyyət çəkir və ya susuzluqdan əziyyət çəkir. Həmin o məşəqqət ona xoş gəlir. Yəni, məşəqqət var insana acı gəlir, məşəqqət var insana xoş gəlir. Yəni, o insana o məşəqqət xoş gəlir. Yəni, bunlar hamısı nədir? O, həmin o
imanın ləzzəti deyəndə bu nəzərdə tutulur. Həmçinin imanın şirinliyi odur ki, insan qarşısına çıxan, insan qarşısına çıxan işlərdə yəni Allah Subhanahu taala rızasını və Peyğəmbər sallallahu əleyhi və səlləm rızasını daha üstün tutur, nəinki başqa bir şeylər. Yəni məsələn, qarşısına çıxır maddi bir mənfəət və digər tərəfdən bilir ki, məsələn, bunu Allah Subhanahu taala haram edib, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu qadağan edib. O müqayisə edir. Bu tərəfdə Allah Subhanahu taala və Peyğəmbər sallallahu əleyhi və səlləmin əmri və ya qadağası, digər tərəfdə isə maddi bir maraq. Yəni şəriətin haram buyurduğu hər hansı bir yolla pul qazanmaq. İnsan bunların hansını seçərsə, o imanın ləzzəti ondan bilinər. Yəni, əgər bir insan Allah Subhanahu taala və Peyğəmbər sallallahu əleyhi və səlləmin buyurduğunu seçirsə və maddi maraqdan imtina edirsə, artıq bunda nə var? O imanın şirinliyini artıq o insan nisbətən və bir qədər artıq dadmış olur. Niyə görə? Çünki o dünya mənfəətini atır qırağa, Allah və Rasulunun dediyini önə çəkir. Qadı İyad Rahimullah deyir ki, həmin bu hədis haqqındadır ki, bu hədis mənasında başqa bir hədis var. Zəqa tamən iməni mən radiyə billəh rabbən və bil İslam edinən və bil Muhammedin sallallahu aleyhi və səlləmə rəsulə. Kim Allahı bir Rəbb olaraq qəbul edərsə, İslamı bir din kimi və Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmə elçi kimi qəbul edərsə, imanın dadını bilmiş olar. İmanın dadını bilmiş olar. Və sonra Qadir Rəhməli buyurur ki, وَذَلْكَنْ هُ لَا يَحْصِحُ الْمَحَبَّةُ لِلَّهِ وَرَسُولِهِ حَقِقَةً وَحُبُّ الْأَذَنِي فِي اللَّهِ وَرَسُولِهِ وَكَرَاهَةُ الرُّجُلَ الْكُفْرِ إِلَّا لِمَنْ قَوْيَ الْاِيمَانِ يَقِينُهُ وَاطْمَأَنَّتْ بِهِ نَفْسُهُ. Buyurur ki, Allaha və Rasuluna həqiqi iman, yəni bir insanın Allaha və Rasuluna həqiqi imanı tamamlanmaz, ta ki, insan küfrə qayıtmağa o qədər nifrət eləməsə. Yəni, insan əgər Allah və Rasulunu nə qədər sevirsə, o insanda küfrə qayıtmaq barədə bir o qədər də nifrət olmalıdır. Yəni, insan baxanda keçmişinə, əgər küfrdə şirkdə olubsa, keçmişinə baxanda bir o qədər nifrət eləməlidir keçmişinə. Ki, onun o keçdiyi o küfr günlər, onun keçdiyi o çirkin günlər necə olmalıdır. Və sonra Rəhmanə buyurur ki, və bu deyir, güclü iman, yəqinli iman, qəlbdə rahatlıq və qəlbin, sinənin genişliyi və qanı və əti və qanı imana qarışmış insanda bu hisslər olar. Yəni, o küfrə qayıtmağın. Yəni, insan ola bilər, elə bir insan olsun ki, məsələn, iman gətirib, haram şeylərini çəkinib, amma məsələn, o içki içib, məsələn, keflə yatdığı günlərin ləzzətini axtarışıdır, kəşf edir, o günlər bir də qayıdardım. Məsələn, mən yenə içərdim, kef eləyərdim, və s. və s. Amma qayıtmır, ha. Amma neynir? Görsün ki, qəlbində ona qarşı istək qalır və ya arzusu qalır. Bunlar nədir? Bunlar imanın naqisliyindən əmələ gəlir. O insan ki, iman onun qanına və ətinə, necə ki, Qadir Yad Rahmanı buyurur, qarışar, o insan o şeylərə daha çox nifrət eləyər, necə ki, imanı daha çox olarsa. Həmçinin Rahimova buyurur ki, Qadiyar buyurur ki, Allah Subhanahu sevmək, Allahı sevmək, Allah üçün yox, daha doğrusu Allah üçün sevmək Allahı sevməyin səmərəsidir. Yəni əgər bir insan Allah Subhanahu sevirsə, Allah Subhanahu sevirsə, Allah üçün sevmək də o sevgidən irəli gəlir. Yəni əgər bir insan Allah Subhanahu sevməzsə, o Allah üçün heç vaxt sevə bilməz. Yəni Allah üçün sevmək Allahı sevməyin səmərəsidir. Və Şeyxülislam rahmehullah buyurur ki, Şeyxülislam deyəni, yəni İbn Teymiyyə rahmehullah nəzərdə tutulur. Həmin hədis haqqında buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ki, buyurub ki, hədisdə kimdə həmin xüsusiyyətlər olarsa, o onunla imanın şirinliyini dadar və o həmin o imanın şirinliyini dadmaq məsələsini açıqlayır ki,
bir şeyin şirinliğini tapmak həmin o şeyi sevmeyeden ileri gelir. Yani imanın şirinliğini tapmak istiyorsanız, sen birinci iman getirdiğini sevmelisin. Yani sen eğer Allah Subhanahu'na sevirsənsə, o sevdiğin o sevgisindən sen o şirinliği tapacaksan. Yox, eğer Allah Subhanahu'na sen layıkınca sevməsən, sen o şirinliği tapıp elde edebilmeyeceksen. Ve sonra buyurur ki Rahmana, kim bir şey sevirsə ve ona karşı çok isteği olursa ve onu elde edəndə görürsən ki onu çok sevinir. Onun övgü özünə daha əziz, daha yaxın bilir. Həmçinin de iman da belədir. İman da belədir. Eğer bir insan Allah Subhanahu ne kadar çok severse, onun o sevginin ləzzətini de insan elde eder ve o şeyi sever. Yani o elde ettiği o şirinliği, iman şirinliğini insan sever. Ve o tabii ki biz dedik ki insanın kalbinde eğer Allah Subhanahu sevgisi varsa, sevginin əksi nədir? Sevginin əksi nifrətdir. Və əgər burada müəllif buyurur ki, insanın o küfrə qayıtmamağı, yəni küfrə qayıtmamaq arzusu olması insanın ki, mən bir daha bu küfrə qayıtmayayım, küfrə dönməyim. Bu deyir, onda nə vaxt hasıl ola bilər? O vaxt ki, həmin insan qəlbində iman bərqərar olarsa. Yəni, əgər bir insanın qəlbində iman yer alırsa, artıq onda bu hisslər oyanmağa başlayır ki, mən bir daha o küfrə qayıdan deyiləm və mən bir daha o küfrə qayıtmaq istəmərəm. Yəni, bunu yalnız iman gətirdiyindən sonra, qəlbində iman həkk olunduğundan sonra o insanda bu hisslər oyanır. Həmçinin İslamın gözəlliyini görəndə insan, yəni, məsələn, insan əgər deyək ki, zina aləmində olubsa, o İslamın bu iffət gözəlliyini görəndən sonra artıq onda nə olur? O zina hisslərinin qarşı nifrət oyanır. Və ya başqa bir, məsələn, içkinin haram olması, oğurluğun haram olması və çox deyən haram şeylər, hansı ki, onu insan edirdi, onun əksini İslamda görəndə ki, bu daha gözəldir, daha xeyirlidir, daha faydalıdır, insanda nə olur? Nifrət hissləri bir o qədər çox olur. Buxarı və Müslimdə Ənəs radiyallahu anhdan rəvayət olunur ki, Peyğəmbər s.ə.v-in yanına bir nəfər gəlib soruşur ki, ya Rasulullah, bəs qiyamət nə vaxtdır? Deyir ki, ya Rasulullah, bəs qiyamət nə vaxtdır? Peyğəmbər s.ə.v-in həmin adamı deyir ki, bəs sən qiyamət üçün nə hazırlamsan? Yəni, belə soruşursan ki, nə vaxtdır? Elə bir başlamağını gözləyirsən. Peyğəmbər s.ə.v-in ki, nə hazırlamsan? Həmin o kişi deyir ki, mən adət ölə həm minkətəyirin, salatim, ələsiyyəm. Vələ sədəqə. Deyir, mən deyir, nə deyir, çox namaz hazırlamışam, nə çox oruc, nə də sədəqə hazırlamışam. Yəni, elə də çox əməlim yoxdur. Vələkinni uhibbullaha və rəsuləhu. Amma deyir, mən deyir, Allah və rəsulunu sevirəm. Yəni, mən Allah və rəsulunu sevdiyimə görə, arxanı olum kimi onları sevirəm və mən o sevgini hazırlamışam, yəni qiyamət günü üçün. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Əntə mə mən əhbəbtə. Sən kimi sevmişsənsə, onlarla da olacaqsan. Yəni, Allah Subhanahu sevmişsənsə və Rasulunu sevmişsənsə, sən artıq o sevdiklərinlə bir yerdə olacaqsan. Yəni, əmr-əmanlıqda olacaqsan. Bu, Buxari və Müslim rəvayət edib. Və başqa bir rəvayətdə gəlir ki, həmin sahabə Ənəs radiyallahu anhu deyir ki, biz dedik ki, ya Rasulullah, bəs biz də həmsinin o cür olacaq, yəni Allah və Rasulun olacaq bir yerdə. Və Peyğəmbər s.ə.v. dedi ki, bəli, yəni dedi ki, biz də Allah və Rasulunu sevirik və biz də elə olacaq. Sahabələr bilirlər ki, Peyğəmbər s.ə.v. xas o kişi deyil. Necə ki, o Peyğəmbər s.ə.v. 70 min nəfər müjdəliyir cənnətlə. O qaşa İbn-i Mahsan radiyallahu anh birinci deyir ki, yarasa, bəs Allah'a dua ki, mən də onlardan olum, deyir ki, sən də onlardansan. Sonra başlayıb, o birisi deyir ki, bəs mən də, o birisi deyir mən də, Peyğəmbər s.ə.v. ki, yox. O qaşa hamımızı qabaqladılar, çox. Həmçində burada sahabə radiyallahu anhu işləndik Peyğəmbər s.ə.v. ki, sən sevdiyinlə olacaqsan qiyamət günü. Orada sahabələr ki, ya Rasulullah, bəs biz də elə olacaq. Peyğəmbər s.ə.v. ki, bəli. Və Ənəs radiyallahu anhu deyir ki, biz həmin gün deyir, çox deyir, bəlkə deyir, sevinirdik. Yəni, hamımız sevinirdik ki, Peyğəmbər s.ə.v. bizə belə bir müjdə verib. Və həmin o hədisin müəllifin gətirməyində məqsəd odur ki,
Yəni burada Peyğəmbər sallallahu əleyhi və səlləm həmin o sahabə şey deyir ki, bəs mən Allah və Rəsulunu sevirəm. Yəni o sevginin olmağı ilə burada sevgi mücərrəd sevgi deyil, yenə deyirəm. Burada sevgi deyəsən ki, mən Allah və Rəsulunu sevirəm məsələn. Ancaq məsələn namazları vaxtında qılmırsan, yəni oruç tutmursan və bir gün tutursan, bir gün tutmursan və s. Sözün ki, mənim qəlbim təmizdir, mən Allahı və Peyğəmbəri sevirəm. Yox, yəni o sevgi əməlləri bildirməlidir. İnsanın əməlləri varsa və əməlləri eləməyə çalışırsa, o sevgidən onda əlamətlər olmalıdır. Yəni ki, öz həyatında əlamətləri göstərməlidir. Sonra müəllif burada hədisdə gələn söz haqqında danışırdı ki, Allah və Rəsulu ona başqalarından daha sevimli olar. Yəni burada Allah və Rəsulunun bir yerdə gəlməsi haqqında, yəni Allah və Rəsulu bərabərlikdə elə bir gəlib burada və bu haqda müəllif biraz açıqlama gətirib ki, Beydavi adlı alim deyir ki, burada hər iki tərəfin, yəni Allahın və Rəsulunun birlikdə deyilməsi, bağlayıcı ilə bərabərliyi bildirən bağlayıcı ilə deyilməsi burada bərabərliyi bildirmir. Yəni Allah Subhanahu taala ilə Peyğəmbər sizin bərabər deyillər. Yəni Allah Subhanahu taala yaradandır, xaliqdir. Peyğəmbər sizə nə deyir? Bəşərdir, insandır, məxluqdur. Yəni o Allah Subhanahu taala ilə Peyğəmbər sizə bərabər tutmaq düzgün deyil yəni o mənada. Amma hədisdə də o mənada deyilmir ki, Allah Subhanahu taala və Peyğəmbər bərabərdirlər sevgidə, itaətdə və s. Xeyr, Allah Subhanahu taalanın sevgisi ən alidir, ən yüksəkdir. Peyğəmbərin sevgisi, Peyğəmbərə itaət o itaətin, o sevginin içərisindədir. Yəni, Peyğəmbəri sevmək Allah spontanına sevməyin içərisindədir. Yəni, o, bir şey ondan aşağı mərtəbədədir, amma o da onlandır. Aydındır. Amma Allah spontanına və Peyğəmbər səsələmin birlikdə bərabər eyni sevgidə olması bu yanlış fikirdir. Və bu, həmin o hədisdə də dediyimiz mənadan irəli gəlir. Beydav Rahmanı deyir ki, bir şeyi sevmək yəni Allah Subhanahu taala məsələn əgər bizə bir şey əmr edibsə ki, onu biz itaat edək, əmri varsa, əgər biz onu seviriksə, bizim o şeyə olan sevgimiz kimin sevgisinə irəli gəlir? Allahın sevgisinə irəli gəlir. Yəni o demək deyil ki, biz Allah Subhanahu taala həmin o sevdiyimiz şeyə bərabər dururuq. Xeyr. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm də biz Peyğəmbər sallallahu əleyhi və səlləmin sevməyimiz Allaha olan sevgimizdən irəli gəlir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin sevgisi Allah Subhanahu taala'nın sevgisinin içərisindədir o mənada. Və həmin o hədisdə də o deyilən o Allah və Rəsulu ona daha sevimli olarsa, burada ümumiyyətlə bu və başqa hədislərdə və ayələrdə deyilən bu və basın deyilən şeylər bu anlamda başa düşülür. Yəni müsəlmanların etiqadına görə Allah Subhanahu taala ilə ortaqlıqda heç bir məxluq ola bilməz. Yəni, məsələn, xristiyanlar deyilər ki, Allah, İsa, müqəddəs ruh, yəni, onların inilər, hamısını bölüşdürürlər, bərabər paya ayırırlar. Amma, təbii ki, müsəlmanların lə iləhə illəllah kəlməsinin deyilməsi artı nədir? Bu inancı əslindən yox edir. Və bəzən deyirlər ki, necə olur, məsələn, Allah və Rəsulu, Allah və Rəsulu sevgilər və s. və s. necə belə gəlir? Yəni, onun mənası budur. Ki, yəni biz Allah Subhanahu taala olan sevgimizin içərisində başqalarını da seviriksə, o sevgilə olanın hamısı Allahın sevginin içərisindədir. Yəni o sevgidən şölələnən, budaqlanan sevgilərdir. Həmçinin hədisdə olan faydalardan odur ki, Allah Subhanahu taala möminlər Allah Subhanahu taala sevirlərsə, Allah Subhanahu taala onları sevər və bu da həmin ayədən götürür ki, yuhibbuhum və yuhibbunahu. Onlar Allahı sevərlər, Allah da onları sevərlər. Və həmçinin müəllif Rəhmanə buyurur ki, bu hədisdə bəzi fikirlərə, düşüncələrə yəni inkar var. Çünki bəzilər deyirlər ki, bir insanın İslamda doğulmağı, İslamda böyüməyi daha yaxşıdır. Nəinki əvvəllər küfrdə olub, sonra İslamı qəbul etməyi. Yəni, məsələn, kimlər ki, Əli radiyallahu anhunu güya iddiyərlər ki, çox sevirlər. Biz onlar deyək ki, Əli heç bütləri ibadətləyə bilər. Həmişə gözünə sonuna Peyğəmbər evində olub və Peyğəmbər sallallahu əleyhi və səlləm yanında başını eləməyə.
ibadet eləməyə, müsəlman kimi böyük vəsələ vəsələ heç vaxt yəni şirkdə olmayıb, küfrdə olmayıb. Və bununla məsələn başqa böyük sahabələr məsələn təyin edildilər. Məsələn deyirlər ki, məsələn Ömər, Əbu Bəkir, Osman bunlar cahiliyyət dövründə yaşayıblar. Cahiliyyət görüblər vəsələ. Ona görə Əli rədiyallahu onlardan üstündür. Yəni bu belə bu kimi fərqləndirilə və ya onlardan sonra yaşayanlar haqqında belə bir iddialar gətirirlər. Lakin həmin o hədis hansı ki biz haqqında danışdıq və həmin o ayələr göstərir ki, insan üçün insanın küfrdə olmağı və ya olmamağı fərq eləmir. Əsas odur ki, insan yaşadığı həyatında iman gətirmişəm deyəndən sonra insan o imanını, o təqvasını layiqincə yaşasın. Ona görə Peyğəmbər sizə vida hədisində buyurur ki, nə ərəbin üstünlüyü var əcəmidən, nə də əcəminin ərəbidən üstünlüyü var. Yəni, insanlar eynidirlər, bərabərdirlər, ərəb olsun ya əcəm olsun. Fərq nədədir? Fərq Allah təqvasındadır, Allah qorxusundadır. Yəni, fərq imandadır. İman fərqinə görə insanlar üstün dərəcədə və ya ondan aşağı dərəcədə olurlar. Amma qaldı ki, bir insanın İslamı birinin tez qabili, birinin gec qabiliyəmək, bunun yəni, Allah qatında sevgi baxımından elə bir üstünlüyü yoxdur. Təbii ki, əgər bir insan yəni İslamı qəbul edibsə və İslam üçün İslamın qurulmasında, böyüməsində, genişləməsində xidmətləri olubsa, 10 il, 20 il, 30 il, təbii ki, onun böyük fəziləti var. Həm Allah Subhanahu qatında, həm də bizim insanların gözündə. Yəni məsələn Məkkənin fəthindən əvvəl İslamı qəbul edən müsəlmanlarla Məkkənin fəthindən sonra İslamı qəbul edən müsəlmanlar arasında fərq var. Məkkədə mühacirlər, hansı ki hələ hicrət edilməmişdən qabaq, Məkkə əhli iman gətirənlərin arasında ənsarlar arasında fərq var. Yəni, kim daha çox Peyğəmbər sallallahu əleyhi və səlləmə yaxın vaxtda iman gətirmişsə, Peyğəmbərliyinə yaxın iman gətirmişsə, onlar özlərindən sonrakilərini üstün sayırdılar. Onların hörmətləri var idi. Amma bu o demək deyil ki, sonra İslamı qəbul edənlər iman baxımından üstün ola bilməzlər. Yəni, iman gec və ya tez qəbul olmağa, şey, İslamı daxil olmağa baxmır. İman Allah Subhanahu-Taala'nın nəzdində tərəzisində ölçülür. Yəni, əfsəliyyət var, üstünlük var, amma iman üstünlüyü insan onu özü müstəqil şəkildə əldə edə bilər. Yəni, öz əməllərinə, itaətləri ilə. Həmçinin bəzilər var, iddia edirlər ki, bir insanın ümumiyyətlə günah eləməyi onun haqqında naqislikdir. Yəni, insanın ümumiyyətlə, bəzi xüsusən də sufilərdə bu təfəkkür var ki, bir insanın günah eləməyi onun nöqsanlığıdır, yəni onun naqisliyidir. Amma əslində bu səhv fikirdir. İnsanın günah eləməyi onun nöqsanlığı deyil, yəni naqisliyindən deyil. Günah eləyib günahında qalmaq, tövbə eləməmək naqislikdəndir. Amma insan günah eləyibsə, günahından tövbə edibsə, günahına peşman olubsa, günahına qayıtmamağa niyyətlənibsə və s. yəni tövbənin şərtləri ilə xalis tövbə edibsə, artıq onun üçün naqislik yox, nöqsan yox, onun üçün kamilliyə aparan bir əməl olur. Və hətta Şeyx Hüseyn İbn Teymiyyə rəhməhullah buyurur ki, kim zəlalətdən nura, pis əməllərdən yaxşı əməllərə keçərsə, yəni haram işlər görürsə, haramlardan tövbə edib savab işlərə keçirsə, iman, ixlas yolunu gedirsə, onun savabı daha çox olur. Onun savabı daha çox olur. Yəni, Allah Subhanahu daha çox savab verər ki, o cür çətindir, o cür şeytanın o ləzzətlərindən imtina edir, Allah Subhanahu yoluna gəlir. Və bu məhəbbət şərti haqqında da bu qədər kifayət inşallah və gələn dərslərimizdə inşallah əməl etmək